Əziz TV8 kanalının dinləyiciləri, bugün artıq bir zənginlə əlaqədə olaraq Astara'nın Kələdənə qəsəbəsində ünvanlandıq və vətəndaşların haqlı narazılığına səbəb olan dam örtüyünün bərbad vəziyyət olması ilə bağlı çəkiliş qrupu ilə birgə araşdırma apardıq və görürük doğrudan da Astara'nın Kələdənə qəsəbəsində peşə məktəbi kimi əvvəllər fəaliyyət göstərən, indi artıq vətəndaşların istifadəsinə verilən bu yaşayış massivində əsarlama yoxdur və bu bina qəza vəziyyətindədir. Gördüyünüz kimi də artıq binanın dam örtüyü sıradan çıxmış və hər an təhlükə qarşılaşa bilər ki, bu binada gənc ailələr yaşayır və demək olar ki, əksər gənc ailədir və binanın da dəfələr vətəndaşda rayon icra hakimində rəsmi olaraq məlumat bildiriblər və bildiyiniz kimi görürlər ki, orada gəlib baxıblar və heç bir uman yoxdur ki, vətəndaşda yalnız yalandan vəd vermək qalır. Bugün isə tamam başqa bir fikirlə gəlib. Güya bu binanın vətəndaşlar buradan köçürüləcək. Əvvəllər deyib, binanın təmirinə İran İcra Hakimiyyətindən pol yoxdur, ayırmıblər. Binanı təmir edə bilmirik. İndi isə İcra Hakimiyyətinin rəsmisindən isə bugün belə bir məlumat daxil oldu. Güya binanın təmiri demək üçün bina tamamilə söküləcək və vətəndaşlar buradan başqa bir yerə köçürüləcək. Onların da kirayə haqlarının dövlət tərəfindən verilməsi gündəmə gəlib. Əksinə və onlara da yaxın günlərdə yeni ev mənzillə təmin olunması verilir. Digər sürətimiz isə binanın dam örtüyünün təmin olunması. Gördüyünüz kimi digər bir tərəfindən də bina demək olar, bina demək olmaz bura və binanın hər bir tərəfindən çıxmaz vəziyyətdə olduğunu canlı şahid oluruq. Və bina demək olar ki, yağan yağış suları sanki mənzilləri apışır və burada xəstəlik mənbəyini gəlib çıxardır və gördüyünüz ki, vətəndaşlar artıq ümidlərini yalnız TV8-ə bağlı bilər ki, TV8 bu kadrı çəkəndən sonra vətəndaşların haqlı narazılığına səbəb olur. Artıq 10 ildir ki, icra hakimiyyətindən Astara İcra Hakimiyyətini Qəzənfər Ağayev vətəndaşların haqlı tələblərinə əməl etməyib. Gör, prezident aparatından rayona dövlət Azərbaycan Respublikası prezidenti binanın təmir üçün pul ayıra bilmir. 10 ildir ki, bu vəziyyət hökm sürür. Burada da artıq demək qəzalı vəziyyətdir və görürük doğrudan da artıq binanın yağan sular evlərlə doluşurlar. Sanki vətəndaşlar evlərin su yığılması üçün əngələ çevrilir. Bu da xəstəliyin gətirib çıxartması üçün belə bir problem yaşanır. Əvvəllər icra hakimiyyətinin rəsmisində olaraq vətəndaşlar cavab olaraq bildirdilər ki, güya binanın yaxın günlərdə təmir üçün pul ayrılacaqlar. Bu gün isə 17 martda tamam başqa bir məlumat aldıq vətəndaşlardan və qeydlə icra hakimiyyətindən gəldilər, baxdılar. Sanki binanın vətəndaşlar burada köçürülməsi gündəmə gəlib və hər bir vətəndaşlara ayda 200 manat vermək şərti ilə ayrı kirayə pulu veriləcək. Nə vaxt təmir olunması heç də bəlli deyil. Digər bir həmin Kələdənə qəsəbəsi rayon mərkəzindən heç də 5 km məsafə yoxdur ki, burada qazlaşma işi də bir problemə çevrilir. Artıq vətəndaşlar odun sobalarını evlərə qızdırırlar. Buradakı odun sobalarının qızdırılması sobaları qızdırırlar. Bu da vətəndaşların haqlı probleminə səbəb olmuşdur. Digər bir problemlər ona görə deyir ki, burdan artıq ana xətti, qaz xətti keçsə də bu qaz çəkilişi ilə günü-gündən yubanır. Vətəndaşlar artıq 10 ildir ki, belə bir əziyyət çəkir. Astara'nın dağ kəndlərində artıq qazlaşma işi aparılıb, yəni gündəmə gəlib. Burada isə güyəm, həmin binam, əvvəl götürülən əlaqələrin balansında, digər bir icra hakimiyyətinin balansında verilmir və bu gün də artıq binanın təmiri olan onur. Baba bu bina, gördüyünüz bu bina Astara peşə məktəbi binası olub, yəni peşə təhsil alanlar burada təhsil alırlar. İndi artıq peşə məktəbi ləğv olub və artıq olar ki, bu artıq 4 ildir ki, vətəndaşların ixtiyarına verilsə də heç bir gündəmə gəlmir və heç bir problem alınmır ki, yəni həllini tapmır. Artıq 4 ildir ki, vətəndaşların bu işlər günü-gündən vətəndaşların haqqı nəzərə səbəb olmuş, günə qəzalı vəziyyətlərdir. Gördüyünüz ki, bu gündə əsən külək dam örtüyünü aparıb sıradan çıxmışdır. Bu da hər an yuxarı mərtəbə yaşayan ailələr üçün təhlükə mənbəyinə çevrilmişdir. Və bu sujetlərin çəkiliş zamanı apardığımız zaman bəlli oldu ki, vətəndaşlar haqlı olaraq öz fikirlərini bu cür açıqlama gətirirlər ki, onların təmir üçün də güya pul yığırlar. Həmin pulun da önəmli olmaması üçün vətəndaşların haqlı narazılığına səbəb olmuşdur və cərəyan xətləri binanın fasadına keçsə də, burada da bir yana cərəyan xətlərin keçirməsini təhlükə mənbəyi olaraq çevrilə bilər və hər halda əsən küləklər binanın, yəni sıradan çıxmış ev
dam örtüyünün çürümüş, demək olar ki, tamamilə çürümüş binaya qığıcım zamanı alışmaya yağına bilər. Vətəndaşlar yağışlı günlərdə, küləkli havalarda səksəkəli yaşayırlar. Elə hallar olub ki, bəzən də külək əsən zamanı evlərdə qalmırlar və səksəkəli yaşayırlar. Elə hallar olub ki, bəzən də külək əsən zamanı evlərdə qalmırlar, məhz həyat bacaya çıxırlar və orada gecələməli olurlar. Gördüyünüz ki, bu vətəndaşların haqlı səbəbindən narazı səbəb olmuşdur. Dəfələr aidiyyatı qolunda Astara İcra Hökumətində biz telefon bağlantı yarattık və orada məlumat aldı ki, doğrudan Astara İcra Hökumətindən bununla bağlı hələ bir gündəmə yoxdur. Sadəcə hər dəfə gəlirlər, vətəndaşlara gözləmə ümidi qalır. Bu gözləmə ümidi artıq 10 ildir ki, vətəndaşlar hələ gözləməkdədir. Görürsən, bunun aqibəti necə olacaq? Yəqin ki, TV8-dən biz aparıcı, TV8-in əməkdaşı kimi bu kadrı çəkməkdən məqsədim budur ki, doğrudan da belə bir dözülməz vəziyyət, hansı müasir dövrə yaşadığımız Astara rayonunun, mən olaraq ki, Kəlbənə qəsəbəsi şəhər statusunu verilsə də, o Astara rayonu Astara şəhər tərkibinə gedir və bu Səmadzovun küçəsi adlanır. Səmadzovun küçəsindəki bu cür binanın bu cür vəziyyət olması gündəmdir, mövzuya da hatırlıqlı qayıdacaq.